Ermənistan tikinti materialları adı altında Qarabağ'a hazırda Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasına daxil olan Azərbaycan ərazilərinə əskər daşıyırmış. Bu fakt Amerikalı jurnalist könüllü Patrik Lancasterin Yeravandan Ermənistan Müdafiə Nazirliyinin qarşısından hazırladığı reportajdan üzə çıxıb. Valideynlər övladlarının tikinti materialları daşıyan maşınlarda gizli şəkildə Qarabağ'a gətiriləcəyindən xəbər tutaraq Nazirliyin qarşısına toplaşıblar və etiraz edirlər tələb edirlər ki, onların övladları Qarabağ'a aparılmasın və ancaq Ermənistan ərazisində xidmətini davam etdirsin. Çünki Qarabağ Azərbaycanın ərazisidir və prezident İlham Əliyev Ermənistan əskərinin Qarabağdan çıxarılmalı olduğunu bildirib. Patrick Lanncasterin video reportajı Ermənistan hakimiyyətinin ənənəvi olaraq yalan danışdığını və 10 Noyabr 3 tərəfli razılaşmasının şərtlərini pozduğunu sübut edir. Biz istəmirik ki, uşaqlarımızı tikinti materialları kimi Qarağəbəğə aparsınlar. Əvvəl bizə demişdilər ki, onlar daha Qarağəbəğə qayıtmayacaqlar, xidməti Ermənistanda davam etdirəcəklər. İndi isə onları xəlvəti Qarağəbəğə aparmaq istəyirlər. Bizim uşaqlar tikinti materialı deyil. Orada onları ya əsir götürəcəklər, ya öldürəcəklər. Əliyev deyib ki, Qarabağda Ermənistan əskəri olmamalıdır və salam, əskərlərdən birinin yaxını deyib. Toplaşanlardan digəri isə deyir ki, üçtərəfli razılaşmaya əsasən Ermənistan hərbçiləri Qarabağda xidmət etməli deyil, çünki ora Azərbaycan ərazisidir və Ermənistan Müdafiə Nazirliyinin belə hüququ yoxdur. Biz istəmirik ki uşaqlarımızı Qarabağ'a göndərsinlər. Onlar orada olmalı değillər. Çünki bu haqqda Ermənistan, Rusiya və Azərbaycan rəhbərlərinin imzaladığı bəyanatda göstərilib. Bizim erməni komandanlığı isə zorakılığa canatır, o deyir. Başqa bir yaşlı erməni isə deyir ki, onun nəvəsi İl yarımdır, hərbi xidmətdədir, müharibədə iştirak edib, Cəbrayılda ön xəttdə olub. Müharibə qurtarıb, o qəlbə yarası alıb və depressiyadadır. Qayıdıb evə, lakin nazirlikdən adamlar gəlib dedilər ki, nəyə görə o evdədir, hərbi hissəyə qayıtmalıdır. Dedilər aparıb müalicə edəcəklər. İndi isə yenidən Qarabağa qaytarmaq istəyirlər, lakin o bir daha Qarabağda xidmət etməyəcək. Ermənistan ərazisində xidmət etməlidir. Amerikalı jurnalistə danışan yaşlı erməni bildirib. Toplaşanlar deyiblər ki, onların övladları gecə saat 3-rədələrində evə zəng vurublar. Bizim mülki paltarda Qarağaq aparmaq istəyirlər deyiblər. Valideynlərdən birinin dediyinə görə, əskərləri şüşələri qara plyonkalı maşınlarda aparmaq istəyiblər. Lakin onların etirazından sonra əskərlərin Qarağaq aparılması dayandırılıb. Belə görünür ki, Ermənistan tərəfi əskərləri mülki paltarda inşaat materiallarının altında gizlədərək Qarağaq daşımaqla həm də Rusiya sülh məramlılarını aldadır. Bu reportaj bir daha təsdiq edir ki Azərbaycan Laçın dəhlizi üzərində gediş-gəlişə daha ciddi nəzarət edilməsi barədə Rusiya tərəfinin qarşısında məsələ qaldırmalıdır.